Hər vaxtınız xeyir. Bu gün sizə Afaq yaşayış kompleksində belə bir birdən ikiyə düzəldilmə mənzil, tam əşyalı mənzil çəkib göstərirəm. Bu evimizin giriş hissəsidir. Burada şkaf yığmağa da yeri var. Burası sanitar qovşağıdır. Tam əşyaları ilə təchiz olunub. Televizoru, soyuducu, paltar yuyan. Bax bu evimizin girəndə belə. Bax mətbəx mebeli də yığılıb, soyuducunun heç üzü açılmayıb. Paltar yuyanı, qazı, aspiratoru. Baxın görürsüz, belə bir otaqdır burada. Burada giriş qapımızdır. Bizim bayaq girdiyimiz qapıdır. Arxada da bir otağımız var. 32 kvadrat 62 min manat. Yataq dəsti də var, üstündə şkafı da yığılıb. Baxın belə. Günəş şüası da otağımıza düşür. Qiyməti 62 min manat. Qaz sayğacı da bax buradadır. Qoyulub. Telefon nömrəmiz səhifədə var. 055 843 61 43. Buyurub əlaqə saxlaya bilərsiniz. Sağ olun.